Deyince kabuçta da derece baş ağrı var. Biz bu baş ağrılara diğer rukçe serdertay müşarekati mide. Yani bizim bazı baş ağrılarımız var. Naşiyaz miden Mədə müşkül. probleminə, müşkülünə Bunları biz irəli məmulən gəlir. müraciət edirlər. Mədələrin dərmanı ilə baş ağrılar xod bir xod derman Keçər olur. o da. Bedun öncəsindən biz baş ağrıya bir xas derman veririk. Öz özünə derman olur. Mide derman olur. Bu mərzlərin tamamı əfrad ki mide ilə məsələn bizə yeyirlər baş ağrılar olur. Bunlar hətmə o heyvan murabbasından eləməsinlər və qol deyərlər Yəni ondan vazgeçməsinlər. vazgeçməsinlər. Hətmən heyvan murabbasını çox da onlar da hətta qəndilə var ya məsələn qəndilə yoxdur və qorxurlar ki, onun şirəsini istifadə eləməsinlər, özünü Fəqət o istifadə özün eləsinlər. çıxardı bu heyvaları Bir daha yesin. da ayrı istifadə eləyə bilər budur ki, heyvan murabbasından heyva götürsünlər, qəzadan sonra salsınlar bir içən qaynar suya. Ondan sonra o həm o su içsinlər, həm o heyva yesinlər qəzanın üstündən. Bu qəzanın üstündən yemək vacib olar ki, o həm bu baş ağrılar icad olmaz, həm meyidə təqviyyət olar. Aha, çox gözəl. Əlbəttə ərz edim ki, bu heyvan bu şəkildə yemək qərəciyərdə təqviyyət edər, Bəli, məğzı da buyurmuşdunuz. təqviyyət edər, qəlbi də təqviyyət edər və Çox meyidə də faydalıdır təqviyyət edər. ümumiyyətlə. O birisi mərzətə ərz elədim. Ballı Cərəhmən suda balahdır, almadır, bulanmur balahı da yaxşı olar. Bəli, ondan sonra ərz elədim suyla gülab. ballı Orada mən dəqiq ərz eləmədim. Su bir qismət, gülabı üç qismət. Yəni 1-ə 3 Birə üç olmalıdır. olsunlar. Və Yəni balın, gülab daha çox bəli, olmalıdır. bəli, balın da yerinə zəfəran dişlədə bilərlər. O da O yaxşıdır. da yaxşı eləyə bilər. Bir miqdar Buyurdunuz ki, zəfəran vırsalar, o hətta vırsınlar ki, fəqət rəngin təğyir versin. Yəni çox Çox olmasın. olmasın. Onda bəs doktor, biz də təkrar eləyək. Bu həm bu tamaşaçımız Ərdəbildən zəng eləyən, həm də Təbriz şəhərindən zəng eləyən qardaşımız da bunu diqqətlə izləsin, eşitsin. Demək, 3 gülab, 1 su. Bunların qarışımı olacaq. Buyurdunuz ki, biraz ılıtmaq lazımdır Bəli. hərarət üstündə. Mülayim hərarət Çox gəlir mülayim, eləməz. Yəni isti olacaq bu. Sonra bal ya da ki Ya da zəfəran. zəfəran. Zəfəran o hətta ki, fəqət rəngdə. Ondan sonra qəlbi ki, mərisə üçün raziyanə əraqı bəd az nahar və şam. Yarım istikan raziyanə əraqı. 3 həftə. 3 həftə istifadə Ondan edə artıq bilər. Bəli. olmamalıdır. Ya zənyan tuxumu vəsəti qəza. Bir çay qaşığı ilə bu cür çeynəsinlər, ussunlar, ərzəm şəhər pudr olmaya. Ya da şirin bəyan. Şirin bəyan o əfradda ki, fişar xunluğa var, bir miqdar gərək ehtiyat ehtiyat eləyək. Hər sənin ki, o miqdar dozi ki, miqdar şirin bəyan ki, müşkil fişar xunu icad eləyə bilər, çox Amma yuxarıdır. yenə də ehtiyat Bəli, eləsələr yine daha bəli, yaxşı. Behtərdir. Eləyə bilərlər, bir çay qaşıqcan qəblə subhanə, elə onun pudrundan istifadə edir. Ya da xeyr, curşandəsindən istifadə eləsinlər. Bir gəzə qaşığı qeynəsinlər, bir livan suda, sonra saf eləsinlər. Və Bəli, qəblə süssünlər onu, subhanə süphanədə təsəvvür eləyirəm.